Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edə bilirsiniz. Kanala abunə olub videoları beğenmeyi unutmayın. Bakının Nəsimi rayonunda bıçaqlanma hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı, polis baş leytenantı İbrahim Əmiraslanlıoğlu 24.com-a bildirib ki, hadisə bugün saat 06:40 radələrində rayonun 28 May küçəsində qeydə alınıb. Belə ki, 2005-ci il təvəllüdlü naməlum şəxs tərəfindən kəsici deşici alətlə xəsarət yetirildiyi və xəstəxanaya yerləşdirildiyi barədə polisə məlumat daxil olub. Əməli törətməkdə şübhəli bilinən şəxs polis əməkdaşları tərəfindən müəyyən edilib. Hadisənin rəfiqələr arasında 5 verdiyi qeyd olunub. Yaralı xəstəxanaya çatdırılıb, həyatı üçün təhlükənin olmadığı bildirilib. Hadisə ilə bağlı ərazi polis şöbəsində tədqiqat araşdırmaları davam etdirilir. Qeyd edək ki, bu barədə ilk xəbəri Bakupost az yayıb.